oyunçu, beynəlxalq müsabiqələr laureatı Vurğun Vəkilov. Gənc musiqiçi hələ uşaq yaşlarından ifaları ilə ölkəmizi müxtəlif ölkələrdə təmsil edir. Onun növbəti solo konserti Üzer Acıbəyli adına Bakı Musiqi Akademiyasının konsert zalında gerçəkləşir. Səməd Vurğunun ev muzeyindəki rayalda yalnız onun ailə üzvləri deyil, vaxtilə Tahir Üzer Hacıbəyli daxil olmaqla Qara Qarayev, Fikrət Əmirov, hətta Vaqif Mustafazadə də ifa edib. Rayal şairin nəticəsi Vurğun Vəkilov üçün də doğmadı, çünki onun körpə əlləri həm də bu rayalın klaviaturasında böyüyüb. İlk musiqi addımlarını ulu babasının ocağında atan piyanoçu özü də muzeydə keçirilən müxtəlif tədbirlərdə dəfələrlə çıxış edib. Böyük sözə həzin musiqi qatıb. Aslında bizim ailə Vaqif Səmədoğlu, Yusuf Səmədoğlu, mənim nənəm Aybəniz xanım, mənim anam, hamımız o vaxtı konservatoriya nəzdində musiqi məktəbi olan indiki Bülbül adına orta ixtisas musiqi məktəbini bitiriblər. Hamı belə deyək, öz indi millətin bildiyi ədəbiyyata yolunu musiqi ilə başlayıb. Və mən də təbii ki, öz ailəmin nümayəndələrindən geri qalmayaraq musiqiyə getdim və həmin o andan bu yana mən heç professiyamı dəyişmək barəsində çox düşünməmişəm. Adı Gənc İstedadlıların Qızıl kitabına yazılan Vurğun Vəkilov bir çox müsabiqələrdə, o cümlədən İtaliyada təşkil olunan 8-ci Città di Pesaro beynəlxalq müsabiqədə birinci yerə layiq görülüb. Fransada keçirilən Adilə Əliyeva adına piyanoçuların 10-cu beynəlxalq müsabiqəsində əldə etdiyi qalibiyyəti ona Parisdə yerləşən Alfred Cortot adına Ali Musiqi Məktəbində təhsil almaq hüququ qazandırıb. Bax, bütün ömrü boyu Almanya'da doğulub və Almanya'dan heç bir qırağa çıxmıyor və təbii ki, onun Allahla ünsiyyətdə olduğu kimi bəlkə heç bir insan ola bilməz. Və mənim fikrimcə belə bir dahi bəstəkarlar bir növ peyğəmbər idilər. Və mən bu peyğəmbərlərin əsərlərini ifa edəndə mən rahat deyə bilərəm ki, Allahla çox gözəl bir ünsiyyət qura bilirəm. Gənc piyanoçunun Üzer Hacıbəyli adına Bakı Musiqi Akademiyasına keçirilən konsertində ifa etdiyi ilk əsər də məhz bəstəkar Johann Sebastian Bach-a aid idi. Piyanoçu dahi bəstəkarın İngiliz suitasını səsləndirdi. İki hissədən ibarət konsertdə Vurğun Vəkilov Friedrich Chopin, Ludwig van Beethoven, Robert Schumann-ın əsərlərini ifa etdi. Gənc musiqiçiyə uğurlar arzusu ilə Ülviyyə Hidərova, Kamran Sodiyev, Rufan Əliyev, Mədəniyyət Xəbərləri.